Və dəyərli qonaqlarımız, bəyimizin, gəlimimizin bir arzusu var idi. Bu gözəl gecəmiz möhtəşəm olsun, yadda qalan olsun. Və gəlin gecəmizə möhtəşəm bir start verək. Gözəl mahnılar səslənəcək və burada olan qonaqlarımız, əmilər, dayılar, xalalar, bibilər, yaxınlar, sizləri dəvət edirəm rəqs meydanına. Gecəmizə gözəl bir start verək. Gözəl mahnılar səslənir. Tarzan bəy, səndən ifalar istəyirəm. Və qonaqlarımızı dəvət edirik. Buyurun. Gəlsin gözəl musiqilərimiz, Allah mübarək eləsin. Xoşbəxt olun inşallah. Давайте потанцуем. Гостям вместе. Мы всех приглашаем на танцпол. Браво! Sevinsənə, gülsənə, bir gəlin tapdım sənə. Barmaqları qızıldı, özü də bey qızı. Hanımlar! Sevinsənə, gülsənə, bir gəlin tapdım sənə. Barmaqları qızıldı, özü də bey qızı. Abəxdə ver qaynana, nə durmusan dur oyna. Abəxdə ver qaynana, nə durmusan dur. Dur oyna. Hey, hey. İşte olsun.
vokallarından biri səslənir. Bir gözəl vokzalı gəlsin. Və dəyərli qonaqlarımız, nəhayət ki, bu gözəl gecəmizə doğrudan da möhtəşəm bir start verdik. Bəyimiz Fərhad bəy, gəlimiz Gülnar xanımı təbrik edirik. Maşallah! Gələn qonaqlarımız var olsun, sizləri salamlayırıq ürəkdən. Eşk olsun, çox sağ olun. Dəyəri qonaqlarımız, mənim adım Vüsal Kəzimov. Mən bu gözəl gecənin avarısı MÖZ adımdan və dəyəri musikçilərimiz adından bir daha da hər birinizi salamlayıram, xoş gəlmişsiniz deyirik. Qədəmləriniz həmişə, bax, belə gözəl toy mərisindən açılsın. Sizləri salamlayırıq. Və qonaqlarımızın adından dəyəri musikçilərimizə minnətdarımızı bildiririk. Xoş gəlmişsiniz. Allah xalqımıza, Azərbaycanımıza həmişə bax belə gözəl günlər nəsib eləsin. Və təbii ki, bizim gözəl sənət yoldaşımız, gözəl sənətkar Tarzan Qarabağlı bu günləri bizləndi. Bu toyumuzu idarə edəcək mənlə birlikdə və gözəl bir xanım var. Onu bir az sonra təqdim edəcəm. Gəlin Tarzan bəyi və musikçilərimizi alqışlayaq, zəhmət olmasa. Ваши аплодисменты. Сегодня они будут вместе с нами делать наш вечер ярче, красивее, интереснее и, конечно же, лучше. Дорогие гонхармыз, бахмеярах ки бу гёзэр гэчэмиз доғма вэтэнимиздэн, Азербайджанымыздан чок-чок узақларда гэйд олнур. Бугун дэ бизим рэймиз вэтэнимизлэ, Азербайджанымызлэ дэйнур. Олар дэмэх ки 3 йилли ки биз гэлэбэ севинчинэ яширих вэ хэр ердэ, хэр заман гюрурнан вэ севинчинэ дэйрих ки биз Азербайджанлыйх. Təbii ki, bizim şəhirlərimiz var. Allah onları rəhmət eləsin. Biz onların ruhu qarşısına baş əyirik və qazilərimizə Allahdan tezliklə şəfa edilərik. Və sizlərdən dəyərli qonaqlarımız, rəşadətli Azərbaycan ordusuna mən bir gürültülü alqışlar istəyirəm. Yaşasın Azərbaycan xalqı, yaşasın doğma vətənimiz Azərbaycanımız və baxmayaraq ki, bu gözəl gecə Sankt-Peterburq şəhərində qeyd olunur. Bugün də bizim rəyimiz Azərbaycanımızdandır. Və mən istərdim ki, bu gözəl gecəmizi Azərbaycan Respublikasının milli himni ilə başlayaq və hər birinizdən rica edirəm, ayağa qalxaq. Zvuçit gim Respubliki Azərbaycan. Poproşu vsəx stat. Yaşasın Azərbaycan, əyləşirik. Və dəyəri qonaqlarımız, təbii ki, davam edirik. Я хотел бы и на русском языке сегодня, и на азербайджанском. Сегодня очень много друзей, коллег, близких людей нашей пары, Фархада и Гюльнар в частности. Я приветствую наших русскоязычных гостей на красивой
традиции нашей республики. Это, конечно же, свадьба, неотъемлемая часть нашей культуры, нашего Азербайджана. Сегодня для вас Азербайджан открывает на некоторое время свои двери, как в кухне, так в песнях, так в традициях, так и в обычаях. Наш великий земляк Муслим Магомаев всю свою жизнь говорил следующие слова. «Россия – моя мать, Азербайджан – мой отец». И несмотря на то, что мы находимся так далеко от нашей родины, от нашей республики, мы чтим наши традиции, мы любим наш Азербайджан. И сегодня вот на такой красивой традиции азербайджанской свадьбы вы собрались. И я думаю, что вам очень понравится. Давайте поаплодируем нашим русскоязычным гостям. Сегодня они должны все понимать, конечно же. Они с нами. Чок сау олун. Ve Azerbaycan'a necə deyirlər, как у нас говорят в Азербайджане, hoş gəlmisiniz. Ve dəyərli qonaqlarımız davam edirik. Mən istərdim, təbii ki, gözəl xanımımızı dəvət edeyim səhnəyə. Özü gözəl, siması gözəl, bizim dəyərli xanımımız Tərənə xanım gəlsin. Müasir musiqimizin ifaçısı, təbii ki, sevgi baladaların möcüzəsi, bizim dəyərli Tərənə xanım gəlsin. Alqışlar gəlir. Gəlin Tərənə xanımı qarşılayaq. Bizim təbii ki, gecemizin ulduzu, güzel ifalarıyla karşılayalım. Başınız hayır olsun aziz kadınlar. Hoş geldi her birinizi. Qonaqlarımızı dəvət edirik sizlər üçün Tərənə xanım ifa edəcək. Bravo! Xoşbəxt olsun beylə gəlin. Xoşbəxt olsun beylə gəlin. Hamımız bir səslə gəlin. Xoş günə siz də gəlin. Xoş
paylaşmırı. Fərxat bəy deyir ki, Tərənə xanımı özüm demişəm. Bir mahnı var ürəyimdə, deyir, öz xanımla özüm rəqs eləmək istəyirəm. Fərxat nə desə yaxşıdır, deyir ki, o gözəl xanımdır, o mənim canımdır, mən onun xəstəsi, o da dərmanımdır. Gözəl mahnılar səslənir, o gözəl xanımdır. Onlar ikisi rəqs eləyirlər və biz dəyimizi gəlimizi alqışlayırıq. O mənim canımdır, mən onun xəstəsi, o da dərmanımdır. Və mən istərdim Lalə xanımı dəvət edirəm. Haradadır? Bəyimizin anası yaxınlaşsın. Biz sizi ürəkdən Tərənə xanımla birlikdə təbrik edirik. Və bəyimizin anası nə deyir? Deyir ki, evimizə gəlin gəlir. Təbii ki, biz sizi ürəkdən təbrik edirik, gözəl anamız. Allah sizə uzun ömür can sağlığı versin. Və gəlin Lalə xanımı alqışlayaq, zəhmət olmasa, dəyərli qonaqlarımız. Gürüyordur, gürüyordur, ve gelin şan daldıra, şan daldıra.
olsun. Eşk olsun Tərhan xanımım, Tarzan bəy və eşk olsun dəyərli musiqiçilərimizə. Dəyərli qonaqlarımız, davam edirik. Gecəmiz doğrudan da maraqlı, möhtəşəm və yadda qalan olmalıdır və olacaq inşallah. Azərbaycan xalqımızın ən gözəl adət və ənlərinə sadiq qalaraq mən ilk növbədə valideynlərimizi təbrik edirəm. İlk növbədə valideynlərimizə göz aydınlığı veririk və təbii ki, ilk söz ataların və analarındır. Bu səhnəyə dəvət olunurlar bəyimizin valideynləri, Rasim müəllim və Lalə xanım. Gəlinimizin valideynləri, Nazim bəy və Tərana xanım. Dəyərli qonaqlarımız, gəlin valideynlərimizi alqışlarla qarşılayaq bu gözəl gecəmizdə. Конечно же, первое приветственное слово, самое главное слово представляется нашим родителям. Buyurun, yaxın gəlin. Sürətlə təbrik edirik. Gözünüz aydın olsun. Allah mübarək eləsin. Qədəmləriniz həmişə bax belə gözəl toy məclisinə açılsın. Bizim hörmətli atalarımız və analarımız. Nazim müəllim, Tərənə xanım, buyurun, yaxın gəlin. Bir daha təbrik edirik sizi. Allah mübarək eləsin. Yaxın gəlin bir-birinizə. Təbii ki, valideynlər, mehriban bir araya gəlsinlər və sözü veririk sizə. Əziz qohumlar, əziz dostlar, çox ki, sağ olun ki, bu məclisdə iştirak edirsiniz. Xoş gəlmişsiniz. Можно? Дорогие дети мои, Гюльнар и Фархад, вот в своем видеообращении к друзьям вы пригласили своих друзей и своих знакомых и всех родственников свидетельствовать ваши новые страницы жизни. Вот мы сегодня собрались и свидетельствуем, и подписываемся под этот день. И желаем вам, чтобы вы были счастливы, жили очень долго. У вас что, все было. И что сказать? Еще Назим сказал, когда вот твою руку передал, руку Фархада, сказал, что я доверяю самое сокровенное, что у меня есть. Назим, я тебя уверяю, она недоверенная. Она наша, родная. И будет всегда так. И мы постараемся возложенную нашу миссию довести до конца, как сможем. Я надеюсь, мы можем достойно эту вести. Еще раз поздравляю вас. Хошбахт олун. Гошагари. Саул. Хошбахт олун. Хошбахт олун. Allah xoşbəxt eləsin sizi, oğlu qızlı olasınız, başa vurasınız bir-birinizi, riyastığına. Allah bəxtəvər eləsin sizi. Xoş gəlmişsiniz hamımız. Fərhad Qulyaq, xoşbəxt ol. Rasim müəllim, Nazim müəllim, Tərənə xanım, Lalə xanım, biz sizi ürəkdən təbrik edirik. Təbii ki, Allah sizə uzun ömür, can sağlığı versin. İnşallah nəvə, nəticə, köçüsə toy görəsiniz. Üzümü turan bəyimizə, gəlimizə. Fərhad bəy, Günah xanım, görün valideynləriniz nə şən, nə mehriban bir araya gəliblər. Onların daha da mehriban olmağı sizin bir-birinizin mehribançılığı arasında. Mehriban olun, güzəşdə gedin. Конечно же, Rasim müəllim, я вас от всей души поздравляю с этим прекрасным днём. У нас, знаете, как в Азербайджане на свадьбах обычно, когда qız тойу, oğlan тойу немножко отличается. Но вы поздравили, как прям вот как нужно, как с родной человек. И мне действительно было приятно наблюдать за тем, что вы назвали ее не просто невестой, а родной вашей дочкой. Эшк олсун бу гёзэл ики айлэе. Вэ гэлэн ики айлэне алгыштэйэк, дээрли гонхарымыз. Аллах мубарак эйлэсин, гёзэл махнылар сэслэнэр, валидэйнлэрэмизин шэрэфнэ. Тэбэ ки, дээрли мугэнлэрэмиз, буйрун!